Mingəçevirdə piknik edənlər cərmələnib. Polis əməkdaşları tərəfindən şəhər ərazisində karantin rejimi qaydalarının təmin olunması məqsədilə xidmət aparılan zaman dəniz yolu deyilən ərazidə az yaşlı övladlarının da iştirakı ilə piknik təşkil edən şəxslər müəyyən edilib. Onların Mingəçevir şəhər sakinləri Natiq Qəmbərov, Sərxan Nəsirov, Vüsal İsmayılov, Nicat Quliyev və Məhəmməd Abdullayev olduqları məlum olub. Həmin şəxslər barəsində İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib olunub və cərimə ediliblər. Thank you.